Bir bizim yaşadığımız mühit var, bir de böyük bir aləm var. Bax, o böyük bir aləmi bizlərə göstərən, bizlərə təqdim edən kitabdır. Kitabda məhrum olan, kitabla ünsiyyəti olmayan və bu qapını, bu pəncərəni üzünə bağlamış insan özünü dar bir çərçivəyə məhdud edir və özünü böyük bir aləmdən məhrum etmiş olur. Öz kitabları ilə minlərlə oxucuya mütaliəni sevdirən, kitab oxuma vərdişini qazandıran Rövşən Abdulloğlu bu dəfə müəllifi olduğu kitablardan yox, oxucu olaraq sevdiyi, müraciət etdiyi kitablardan və kitabla dostluğun yollarından danışacaq. Yazıcı deyir ki, kitablarla dostluğu onlarla təmasdan başlayıb. Gözüm açandan evdə kitabxanı görmüşəm. Mənim valideynlərim kitabı meyilli olduqlarına görə öz oxuduqları və yaxud da gələcəkdə oxumaq istədiyi kitabları alıb biz bir güşə yaratmışdılar, ora yığıldılar. Uşaq vaxtı mən o kitabları görürdüm və fikirləşirdim ki, bu kitablarda nəsə gizli bir sirlər yatır və dünyanın bütün həqiqətləri özündə toplamış bir dənə bir xəzinədir. Ancaq yaşım az olduğundan onları oxuya bilmirdim. Kitabları götürürdüm, uzağa üzünə baxırdım, vərəqləyirdim, təzədən qoyurdum yerinə. Kitab insan üçün həmişə əl çatan olmalıdır. Yazıcı deyir ki, kitabları evimizdə bəzək əşyası kimi saxlasaq, onlarla dostluğumuz alınmayacaq. Uşaqlıqdan belə deyərdim, belə bir qayda var, onu həmişə həyatımda tətbiq edirəm. Hara gedirəmsə, əlimin altında kitab olur. Hətta yatanda belə yanımda mütləq olaraq kitab olur. Səfərə gedəndə belə kitabla gedirəm. Çantamda, maşımda, hər bir yerdə mütləq olaraq belə maraqlı bir kitab var. Kitab əl çatan olanda, masanın üstündə olanda, hər yerdə kitab görəndə, İstər-istəməz səndə o kitaba qarşı bir maraq yaranır və indi vaxtın yoxdursa, o boş vaxt yaranan kimi sən əlin o kitaba doğru gələcək. Sonrakı mərhələ isə kitabları nə üçün oxuduğumuzu anlamaqdan ibarətdir. Yazıcı bildirir ki, kitab oxumağın faydasını mənəvi baxımdan duya bilsək, mütaliəmiz vərdiş halına çevriləcək və kitaplar da ehtiyacımızın bir hissəsi olacaq. Aparılmış araşdırmalar onu göstərir ki, kitab ən güclü antidepresantdır. Yəni, streslə dolu olduğumuz bir dövrdə, gərginlikdə olduğumuz belə bir məsələn şəraitdə kitablar ən gözəl və ideal çıxış yoludur. Və araşdırmalar onu göstərir ki, sadəcə olaraq 6 dəqiqə kitab mütaliəsi insanı əzəllərini boşaldır, ürək döyüntülərini normallaşdırır və insanı gərginlikdən çıxardır. Sadəcə olaraq 6 dəqiqə kitabı mütaliə etmək. Bir də kitab bu nöqtəyi nəzərdən musiqidən güclü effektlidir, gəzintidən gözəl effekt göstərir. Kitablar özlərində bəşəriyyətin bütün elmini, biliyini cəmləyib. Kitablar vasitəsilə həm bizə əl çatan olmayan dünyanın hər qarşını öyrənə bilirik, həm də həyatımız boyu zaman baxımından öyrənə bilməyəcəyimiz informasiyaları əldə edə bilərik. Ona görə də kitabı kör-köranə seçmək olmaz. Bəzən bizə aid olmayan kitabı seçirik və o bizim ürəyimizi vurur, bizdə bir maraqsızlıq yaradır. Ondan sonra kitab bizim həyatımızdan yəni uzaqlaşır. Bəzən oxu zövqümüz yaşla dəyişir. Ona görə ki, təcrübəmiz artır, biliyimiz artır və nəticədə biz artıq həyata tamam başqa gözlə baxırıq. Baxışımız dəyişdiyinə görə kitab zövqümüz də dəyişə bilir. Ona görə kitabı mən düzgün seçməliyəm, mənə faydalı olan və mənim maraq dairəmdə olan bir kitab mənim onunla dostluq eləyə bilərəm. Vaxt azlığından mütaliəyə vaxt tapa bilməyənlərə də Rövşən Abdulloğlunun maraqlı tövsiyələri var. İnsanlar vaxtın azlığından şikayət edirlər. Ancaq bir xronometraj aparsalar, günündə etdiyi işləri bir qeyd eləsələr, baxıb görəcəklər ki, saatlarla bunların boş vaxtı olur. Ancaq bu boş vaxtlar hara gedir? Bəzən kimisə gözləyirik, bəzən olur ki, iki iş arasında bir fasiləmiz olur. Bu fasilə 10 dəqiqə, 20 dəqiqə olur. Bu süfrənin qırıntılarıdır. Bizlər süfrənin qırıntılarına diqqət eləmirik. Ancaq o qırıntıları bizlər yığanda günün sonunda bir 2-3 saat boş vaxtımız olur. Kitab mütaliəsi vaxtım yoxdur deyib özünə bəhanə gətirən insanlar bu süfrənin qırıntılarında, bu boş vaxtlarında istifadə eləyə bilərlər və bu boş vaxtlarında oxuya bilərlər. Kitab mütaliə edən insanlar, araşdırmalar göstərir ki, yaşlandıqca bunların beyinləri sönmür. Daha canlı olurlar, daha həyata optimist baxırlar, daha pozitiv olurlar. Pozitivlik hardan gəlir? Pozitivlik mütaliədən gəlir.
Çünki mütaliyə içimizdə olan o yaşayış və o sevgini, o ateşi, həyat eşqini sönməyə qoymur. Və kitab bizə anladır ki, sənin bu balaca aləmindən də böyük bir aləm var və o aləmə açılan bir qapıdır. Yəqin ki, kitab sevərlər Rövşən Abdulloğlunun növbəti kitabları barədə anonsları da səbirsizliklə gözləyir. Hazırda 1-ci Qarabağ müharibəsi barəsində bir kitab üzərində işləyirəm. 2 cildli kitab olacaq. 1-ci cild 1-ci Qarabağ müharibəsi barəsindədir. 2-ci cildi isə 2-ci Qarabağ müharibəsi barəsindədir. Mən fikirləşirəm ki, kitablarım arasında ən önəmli, ən mühüm bir yeri tutur bu kitab. Bu kitabı çap eləyəndən sonra tərcüməsini nəzərdə tuturam və fikirləşirəm ki, bundan sonra müxtəlif beynəlxalq kitab müsabiqələrinə bu kitabı göndərəcəm və xaricdə, Amerikada, Avropada bu kitabın çapını çalışacağım ki, təşkil edim. Ləpirçi romanının ikinci hissəsi gəlir. Orada da yenə də hadisələr Afrikada cərəyan edir, ancaq mesajları yenə də ümumbəşəri bir mesaj olacaq. Bundan sonra növbədə Antarktidada səfərlərimi əks etdirən bir kitabdır, Mənfi Sıfır adında. O da 2 hissəli bir kitab olacaq. Hər kitabda oxucularını düşünən, onlara bol informasiya verən Rövşən Abdulloğlu deyir ki, intellektual səviyyəmizi, təhlil qabiliyyətimizi, yaradıcı düşüncələrimizi hər zaman kitablara borçluyuq. Ona görə də dayanmadan axan ömrümüzü kitablardan məhrum etməyək ki, kitablar da bizi öz faydasından, öz sehrindən məhrum etməsin. Ülviyə Qarayeva, Şahin Rüstəmov, ATV Səhər.